İran xüsusi xidmət orqanlarının yaratdığı cəsus şəbəkəsi ifşa edilib. Bu barədə Dövlət Təhlükəsizliyi Xidmətinin saytı məlumat yayıb. Bildirilib ki, İran İslam Respublikası xüsusi xidmət orqanları nümayəndələrinin Azərbaycana qarşı həyata keçirdiyi kəşfiyyat pozuculuq fəaliyyətinin qarşısının alınması, yaradılmış casus şəbəkəsinin ifşa olunması istiqamətində DTX tərəfindən kompleks əməliyyat istintaq tədbirləri davam etdirilib. Həyata keçirilən tədbirlər nəticəsində müəyyən edilib ki, Xəzər Dəniz Neft Donanmasında gəmi kapitanı vəzifəsində işləyən Əskərov Zahir Fəxrəddin oğlu İranın Qum şəhərində dini təhsil aldığı müddətdə maddi maraq müqabilində adı çəkilən ölkənin xüsusi xidmət orqanı nümayəndələri tərəfindən məxfi əməkdaşlığa cəlb edilib. O, ötən dövr ərzində onların tapşırığı ilə Azərbaycan Respublikasının suverenliyi və müdafiə qabiliyyətinin zərərinə istifadə etmək üçün xarici dövlətlərin ölkəmizdə fəaliyyət göstərən şirkət və nümayəndəlikləri Xəzər dənizində hərbi dəniz qüvvələrinin keçirdiyi təlimlərin yeri və vaxtı, neft platformalarına daşınan yüklər barəsində məlumatlar toplayıb. Zahir Əskərov sözgedən məlumatları mobil telefon vasitəsilə eləcə də İranda həmin şəxslərlə görüşlər zamanı bilavasitə təqdim etməklə casusluq formasında dövlətə xəyanət edib. Google'dan göstərdi ki, bu nə gəmiləri süzün daraya yanında dayanır, yerində dayanır və körpüsündə. İmkanınıza deyə olar, çəkib atarsan, mən görüm nə gəmiləri olar. Onlar çəkib göndərmiş. Bütün gəmilərə gələn notis xəbərdarlıq, hərbi təlimlər haqqında dənizdə olan. Onu göndərmişəm. Bu vətən müharibəsi dövründə bu İran tərəfinin bəsiz nümayəndələri məndən o İsrail puaları haqqında, Türkiyədən aldığımız puallar haqqında soruşduğu məlumatlardan sonra hərbi obyektlərin yerini soruşmağına mənə aydın oldu ki, bunlar bu məlumatları tək özləri üçün yox, həm də Ermənistana ötürmək üçün istifadə edirlər. Başqa bir araşdırma ilə müəyyən edilib ki, Rəsulov Elnur Akif oğlu 2018-ci ildə müalicə məqsədi ilə İranda olarkən orada özünü Meysi və doktor adları altında təqdim edən bu ölkənin xüsusi xidmət orqanı nümayəndələri ilə məxfi əməkdaşlıq barədə sövdələşib. Elnur Rəsulov əvvəlcə bilavasitə, daha sonra məxfi əməkdaşlığa cəlb etdiyi qohumu Rəsulov Arif Əmrah oğlu ilə birlikdə müxtəlif məbləğlərdə ödəniş qarşılığında verilən tapşırıqları icra edərək Bakı şəhəri Qaradağ rayonunda neft və qaz boru kəmərlərinin keçdiyi ərazilərin hava limanlarında saxlanılan Müdafiə Nazirliyi və Dövlət Sərhəd Xidmətinə aid pilotsuz uçuş aparatlarının, tankların və müxtəlif hərbi avadanlıqların olduğu ərazinin Bakı şəhərində Texnofest Aviasiya Kosmik və Texnologiya Festivalında nümayiş etdirilmiş texnikaların, Bakıda, həmçinin Salyan və Füzuli rayonlarında yerləşən strateji və hərbi obyektlərin, zenit raket komplekslərinin, eləcə də digər radar nəzarət qurğularının fotoşəkillərini və video şəkillərini WhatsApp ani mesajlaşma sistemi vasitəsilə xüsusi xidmət orqanının nümayəndəsinə göndərib. Qohumu ilə, yəni Meysənlə tanış olmuşdum və o mənə 2020-ci ildə iş adına, yəni mənə konumlar göndərirdi ki, bu ərazilərdən get bax, yəni şəkillərini çək at mənə. Mən də qarşılığında olduğu üçün, yəni həmin ərazilərə gedib baxırdım və pul qarşılığında çəkib atırdım. Mən onunla danışam, məsəl qiymət, mənim deyir nə alarsın, deyirəm 600-700 manat alırdım sənə. O dedi 300 verirəm. Mən bunu davarı tutamıyorum, mən qiyməti iki qat deyirəm. Çox, çox zəif deyirəm. Mən deyirəm, mən gedimin yarısını verirəm. Eyni zamanda müəyyən edilib ki, digər Azərbaycan Respublikası vətəndaşı Ağazadə Bəxtiyar Raqif oğlu dini təhsil almaq üçün İran İslam Respublikasında olarkən, orada həmin ölkənin xüsusi xidmət orqanının nümayəndələri ilə maddi maraq müqabilində məxfi əməkdaşlığa başlayıb. Onların tapşırığı ilə xarici dövlətlərin Azərbaycanda fəaliyyət göstərən nümayəndəlikləri, ölkədə baş verən ictimai-siyasi proseslər, hərbi hadisələr, onların yerləşdiyi yerlər və təyinatları, o cümlədən komando heyəti barədə əldə etdiyi məlumatlar toplayaraq İran xüsusi xidmət orqanına verməklə dövlətə xəyanət etməsinə dair əsaslı şübhələr yaranıb. Hacı Əkbər deyilən bir şəxslə tanış olmuşam. Sonradan söhbət əsnasında məlum olub ki, xüsusi xidmət orqanlarına əməkdaşlığı mənə də əməkdaşlıq təklif edib, mən də Məşəd şəhərinə gedib gələndən sonra bundan razılaşmışam. Lənkəran şəhərində fəaliyyət göstərən siyasi, ictimai təşkilatları, qeyri-hökumət təşkilatları var da
məlumatlar toplamışam. Xarici ölkələrin Lənkəranda olan təşkilatları, maliyyələşdirdiyi təşkilatların gördüyü işlərlə əlaqədar məlumatları toplamışam. Hərbi məsələlərlə bağlı da müəyyən məlumatları toplayıb götürmüşəm. Bu əməkdaşlığa görə bu pul mükafatları almışam. 150 dollar, 200 dollar, 250 dollar, ən çox 450 dollar almışam. Həmçinin müəyyən edilib ki, Cəfərzadə Mirhafiz, Mirisağoğlu, İran xüsusi xidmət orqanlarının nəzarəti altında törətdiyi cinayət əməllərinə görə 2018-ci ildən barəsində məhkəmə qərarı ilə həbs qəti imkan tədbiri seçilməklə beynəlxalq axtarışa verilib. Hazırda İranda gizlənən Məmmədov Orxan Kamranoğlunun Azərbaycan Respublikasının dövlət təhlükəsizliyi və müdafiə qabiliyyətinin zərərinə verdiyi tapşırıqların yerinə yetirilməsi istiqamətində fəaliyyət göstərərək hərbi təyinatlı obyektlərin yerləşdiyi əraziləri dəqiqləşdirməklə, onların lokasiyalarını və digər məlumatları Telegram tətbiqi sistemi vasitəsilə Muncuya göndərmişdir. Salamünaleyküm Ağurxan. Təqribən buradır, bu ərazidir də. Oradan elə düz o nöqtə qoyduğum yerdə bu ərazidə hərbi sklad var. Hərbi baza demək olar da ora. Orxan Məmmədovla münasibətim yalnız sosial şəbəkələr üzərindən olub. Məni bir dəfə İrana dəvət edib, məndən Lənkəranda hərbi baza haqqında məlumat soruşub, yerini göndərmişəm. Azərbaycan Respublikasının vətəndaşları Zahir Əsgərov, Elnur Rəsulov, Arif Rəsulov, Mirhafiz Cəfərzadə və Bəxtiyar Ağazadə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 274 dövlətə xəyanət maddəsi ilə cinayət məsuliyyətinə cəlb edilərək həbs edilib. Araşdırma zamanı İran xüsusi xidmət orqanının tapşırığı əsasında fəaliyyət göstərən, barələrində olan cinayət işləri üzrə məsuliyyətdən yayınaraq İranda gizlənən Tohid İbrahimbəyli, Orxan Məmmədov, Elşad Hacıyev və digərləri tərəfindən təsir dairəsində saxlanılan Azərbaycan vətəndaşlarının üzv kimi cəlb edildiyi müzakirələr, elanlar və digər adlar altında WhatsApp tətbiqində yaradılmış qapalı qruplar ifşa edilib. Məlum olub ki, bu qruplar vasitəsilə müasir beynəlxalq hüquqla tanınan insan hüquqlarına, Azərbaycan Respublikasının konstitusiyasına zid, Azərbaycanda dini dövlətin yaradılmasına hesablanan radikal, dini ekstremist ideyaların yayılması həyata keçirilib. Birinin evində, bir yerdə harca oturub 5 nəfər, 3 nəfər söhbət eləmək lüzumən belə deyil ki, bilinsin elə, o saat üstü açılsın. Əgər özümüz riayət edəcəksə, bilinməyə ehtiyac yoxdur. Xahiş eləmişəm, gəlin oturaq, bərnamərizi əsasında hərəkət edəyək. Biz aşkarda danışırıqsa, siz aşkarda danışmayın, siz gizlində fəaliyyət göstərin. Bizim, yəni ümumdə tələbələrin bir yerə yığıla bilməməyimizin səbəbi ki, əksər tələbələr hamımız, kimi dindirsə, hamı deyir ki, bizim hədəfimiz eynidir. Əsl məxfilik deyildi, əsl siyasi hakimiyyət idi. Amma zaman iqtiza elədi ki, keçsinlər, belə deyək də, bu gidinən B planına, ikinci plana və bu məxfilik siyasət idi artıq. Və artıq onunla getməlidirlər qabağa. Hazırda Dövlət Təhlükəsizliyi Xidmətində kompleks istintaq əməliyyat tədbirləri davam etdirilir.